Varlığın əvvəli, ibtidasısan, sonusan, axırı, intihasısan. Sən ey asimanı qurub yaradan, sən ey ulduzlardan məclislər quran, açıb səxavətlə xəzinəni sən, bütün kainata həyat vermisən. Sənsən bu işləri salan sahmana, sənsən həyat verən bizim cəhana. Sənin tək dünyada bir varlıq mı var? Yoxdur, belə deyir arif olanlar. Uşaqlıqda Həsən iki dram dərnəyinə gedirdi. O qədər teatra, səhniyə həvəsi vardı ki, və bəzən həmin tamaşalarda balaca epizodlar verirdilər hələlik və fəxrlə gedib o tamaşalarda çıxış edirdi və məni də o tamaşalarda tamaşaçı kimi aparıb öz oyununu nümayiş etdirirdi bir növ və belə-belə sövqü təbii olaraq o məni incəsənət aləminə aparırdı. Belə bilirsən, ürəyim səni istəmirdi. Belə bilirsən, yadımdan çıxmışdın. Heç doğum oğul da atanın yadından çıxar. Gedi evimizə. Şəhərlərdən şəhərlərə, ölkələrdən ölkələrə, bəzənsə adicə evlərdən evlərə, çay kənarına, meşələrin dərinliyinə, dağların boyununa dolanan yollar. İnsanları bir-biri ilə qovuşduran, ayıran yollar. Gəlişi özü boyda sevinç, dönüşü hər qarışına kədər, həsrət, ayrılıq biçili yollar. Ömürlər də sizdən keçir. Uzanıb gedən yolları uşaqlıqdan sevmirəm. Elə bilirdim üzərindən gecənin qaranlığında kölgələrə qarışıb keçdiyimiz, soyuğu hələ də sümüyümü üşüdən o yollar saldı ayrılığı. O vaxt sərhəd dirəklərinin rolundan xəbərsizdim. İllər keçdikcə, bunların heç bir günahı olmadığını bilsəm belə, yollardan gözüm çəkilsə də yenə gecələrin uzun yolculuğundan canımı üşütmə alır. Könlümdə tufan olar, gah boşalar, gah dolar. Gözüm yollarda qalar, Təbrizi görməyincə. Sazdan, neydən betərəm, dərdli dərdli ötərəm. Nə susar, nə yataram, Təbrizi görməyincə. Atam, doğulub 5 yaşından həsrət qaldığı Təbrizini rüyalarında, xəyallarında yaşadırdı. Uşaqlığının həzin bir nağılı kimi.
Soruşanda isə yuxu kimi yadıma gəlir deyərdi. Bakı gəncliyinin, arzularının şəhəri oldu. Sevgilərinin, həyəcanlarının, uğurlarının məskəni, söz-söhbət eşqinin beşiyi oldu. Hoş gördük. İllər boyu bir şəhərdə yaşayırıq, amma... Amma görüşə bilmirik. Kimdir günahkar? Günahkar nə sənsən, nə mən. Bəs onda kimdir? Vaxt eləyə bilmirik. Onda yaşasın təsadüf. Mənim üçün Həsən Əvrud çox əziz doğma insan olub. Mən onu ilk dəfə Gənc Damarçılar Teatrının səhnəsində görmüşdüm. Ora Həsən Əvrudu Zəfər Nemətov, mənim atam, götürmüşdü və mən ona görə o teatra tez-tez gedirdim. Həsən Əvrudu da səhnədə, rollarda çox görmüşəm. Mən üstünü düşürəm. Ha, çox gözəl şükür olsun. Çox gözəl, onda gedin ona deyin, qapını açdır, düşək. Başlayın, birincisiniz getmişsiniz. Gördüm, birinci. Deməli sizi keçin. Ama siz cavansınız, cavanları qabağa vermək lazımdır. Qulaq. İndi zaman olduğu zaman başlarını burada kalmalı. Siz de çürük etmezsiniz ha? Yok. Ulan, demek ki ben oldu. Gel bunu bir izin gideyim. Elinde yok vallahi kurban be. İkimizden birimiz geçmeliyiz. Birimi sökmem ben. Düşmürem. Düşmeyin. Burada kalırım. Çok güzel. Burada kalırım. Ben düşürem. Böyle böyle kanım. Ben düşürem. Uçuruma yuvarlanmazlarsa sehrada geçirmek min payı yakşı. Həsən Əbluç sənət aşiqi idi. Hələ orta məktəbdə oxuyanda şeir demək qabiliyyətini yoldaşları, müəllimləri çox bəyənirdi. Aktyor olmaq istəyirdi. Atasının iradəsinə qarşı çıxmaq istəmədiyindən o vaxtki Politexnik İnstitutuna daxil oldu. Güya mühəndis olacaqdı. Bircə il oxudu. O bir il İncəsənət İnstitutuna qəbul olunduğunu, atasına necə deyəcəyini bilmirdi. Amma bu qərarı ilə səhnə də qazandı, ekran da, tamaşaçı da, sənət də. Ah! Gəlin sizə həmin bu adamın öz dayısı haqqında söylədiklərini danışım. O deyir ki, dayım 20 yaşında bir sillə yiyib. Ömrü boyu düşmənini axtarıb, axırda tapıb onu. 92 yaşında. Əlini qaldırıb onu vursun, elə oradaca gücə düşür. Ölür! Altmışıncı illərdə teatrın üstünü bizən uşaqların bir neçəsi mənim işlədiyim teatra gəldilər. Və biz orada ilk dəfə Həsən Əbruçla mən tərəf müqabil oldum. İndi mən heç yadıma sala bilmərəm ki, bu nə vaxt başladı, nə vaxt bizim iş birliklərimiz bir-birinə qoşuldu. Həmin vaxtlar mən radyoda, televiziyada verişlərə çıxırdım. Nə vaxt Həsən mənə qoşuldu, nə vaxt mən onun yaradıcılığına daxil oldum. Bu mənə aydın deyil. Düzündə, kürsünü niyə arzulayırdın? Oturum,
O kürsüde sen eser yazasan ben de hatircemlikle okuyayım olarak. Doğrudan? Bitmiş. Vesselam. Get olundu. Bundan sonra olan kalan ömrümü edebiyat esirleyeceğim. Ben 1973 yılında Moskva'da Dövlət Kinematografiya İnstitutunun rejissorluq fakültəsində oxuyub, Bakıda Azərbaycan Film Kinostudiyasında diplom filmi çəkməyə gəlmişdim. O vaxt kinostudiyanın direktoru, dahi teatr rejissoru, SSRİ xalq artisti Adil İskəndərov idi. Mən fotosanaqları eləyəndə təbii ki, o dövrün gənc aktyorlarından ən yaxşı saydığım Həsən Əblucu da sınaq eləmişdim. Və bir neçə aktyorun fotolarını aparıb, deməli, kino sınağı təsdiq eləmək üçün Adil İskəndərovu göstərdim. Bütün şəkillərə baxandan sonra Adil müəllim dedi ki, qardaşı, o sınaq eləmə. Dedim, niyə? Dedi ki, sonra deyərlər, öz qardaşını çəkir. Film çəkildi, Rauf Qaniyev, mərhum aktör var idi, Gənc Tamaşaçılar Teatrının artisti. O rola onu çəkdim, o da yaxşı aktör idi. Amma o rolu Həsən Əbluş səsləndirdi. Bilirsən, ata, tək biz deyilik. İndi elə vaxtı ki, çoxlar əcəlindən çiyin-çiyinə gedir. Avala, niyə axı? Ona görə ki, Səttar kimi oğulların qanı yerdə qalmasın. Sən, Nəvruz, dənizə çıxanda daha heç nədən qorxmayasınız. Ona görə ki, bu su, bu torpaq bizim olmalıdır. Biz Həsənlə başladıq. Bir səhnəni, bir kinonu, bir dublyajı bölüşməyə. Radioda yüzlərlə şiir məclisləri, verilişlər, televiziyada poeziya gecələri. Və onu da deyim ki, soruşarsınız ki, bəs yəni hər şey belə səmərəli keçirdi. Bilirsinizmi, yaradıcı insanlar, bizdə də ürək var, əsəb var. Elə vaxtlar olurdu ki, ümumiyyətlə onu deyim ki, Həsən Əbluç çox ciddi bir adam idi. Yəni ki, danışıb gülməzdi. Ancaq gəldi, salam, keçdik, yazdıq. Amma inanın ki, o gülümsəyəndə mən özüm-özümdə, mən də qorxan bir adam deyildim. Amma özüm-özümdə çox sevinirdim ki, bugün Həsən gülümsəyibdir. Qanından, hissindən, duyğularından alov-alov, odlu bir axınla keçən bu dərdlərin diri kədəri ilə insan çox vaxt üz-üzə, göz-gözə dayanmalı olur. Sənət aləminə gəlməyimə radio səbəb olub. Aktyorları eşidə-eşidə, poeziya nümunələrinə qulaq asa-asa bu yolun yolcusuna çevrilmişəm. Sonu yaxşılıqla bitən kitablar yolluyun mənə. Çünki inanıram, qəhrəman tariximiz eynən orada olduğu kimi yaxşılıqla bitəcək. Mütləq. Küçədə, bayırda, töyüşəyəndə mən deyirəm, yoxuşdu, daşdı günahkar. Yolda balalardan geri qalanda neynəsin bu yoxuş, bu daş? Bilmirəm, ancaq gözəlliyə heyran olanda özümü gənclərlə həm yaş bilirəm. Ümumiyyətlə, Həsənin özünün səs tembri o qədər başqalarına fərqlənirdi ki, onun səsi gələndə
hamı tez ya radyoda ya televizyoda çalışır ki görsün ki bugün Evluş'tan neler göreceği, neler eşitecek. Yine o bağ olaydı. Yine yığışarak siz o bağa köçeydiniz. Biz de muradımızca felekten kam alaydık. Size konuşu olaydık. Yine o bağ olaydı. Seni tez tez göreydim, kaleme söz vereydim. Her gün bir yeni nağme, her gün bir yeni ilham. Yazaydım seher, akşam. Arzuya bak sevgilim. Tellerinden ince mi? Söyle, yüreğince mi? Kalbindeki göynertini, yüzündeki hasreti silebilmese de o büyük sahnede, ekranda yarattığı obrazlar sanki onun o uzak, nağıllı uşaqlıq illərində əlindən düşüb çililənən ayna qırıqları kimi həyatını çox sayda ömürdə yaşadır, işi, obrazları ona ayrılığın kədərini yaşamağa belə macal vermirdi. Torpaq, nəziz, nə mehribandır, əzəl qismətimdir, haqqımdır mənim. Bir ulu arxam var, Azərbaycandır. O arxam, o baxtım, xalqımdır mənim. Təbrizə gəlmirəm mən, doyunca gülmürəm mən. Ölmərəm, ölmərəm mən. Tebriz'i görmeyin. Kinoda və teatrda rejissorluğu ilə yeni ömür verdiyi tamaşalar içində Böyük Mirzə Cəlilin Anamın kitabı və Hüseyin Cavidin Peyğəmbər əsəri onun özü üçün son dərəcə böyük əhəmiyyət daşıyırdı. İlahi bir ədalətin olduğuna çox inanan Həsən Əbluça sanki ömrün vəfa etməyəcəyi də əyan idi. O göz ağrısını almadan vida etməzdi bu dünyaya. Dünya qoca bir səhnə demək.
Hər kəs aktörlü edir, bilməyərək. Çox fədakar insan, cəfakeş ataydı. İşinə də, özünə də eyni tələbkarlıqla yanaşırdı. Övlad kimi məni də elə görmək istəyirdi. Həmşə harasa tələsirdi, hər şey yetişmək istəyirdi. Elə bil bilirdi ki, ömrü vəfa eləməyəcək. Bəlkə də başqaları bunu o qədər də hiss eləmirdi. Amma mən gözlərindən oxuyurdum. Gərginliyini, sıxıntısını nə qədər gizlətsə də mən görürdüm. Amma əldən nə gəlir ki? Özün də bilirsən, mən boş otura bilmirəm. Son vaxtlar alimlər də sübut ediblər ki, insan əli bilavasitə beyinlə əlaqədardır. Əl məhz beynin hökmünə tabi idi. Əl boş qalsa beyin kütləşər. Qurban olum. İstəmə. Axı, beynə də istirahat lazımdır, ay Rəşid. İstəmə, Ömür. İstəmə. Dənizdən danışmaq istəyirəm. Dənizdən. Bu dəniz həmişə belə mehriban olmur. Küləklər onu qamçılayanda dalğaları şahə qalxır. Qayaları da yerindən oynadır. Dənizin qəzəbi yamandır. Yeryüzünün irili xırdalı bütün çayları axıb dənizə tökülürmüş sən demə. Bəlkə elə buna görə də dəniz o mavi gözlərinin dərinliyində gizlədir həqiqətləri. Dəniz bütün ağrıları vudur, sevinclərə ortaq ola bilir. Şairlər məqbərəsini ziyarət etmədən Təbrizdən keçib getməkmi olar? Məhəmməd Hüseyn Şəhriyarın da uyduğu bu möhtəşəm şairlər məqbərəsinə təzim etmədən, böyük Şəhriyarın səsində şeirlərini, Heydər babaya salamı dinləmədən Təbrizdən ayrılmaqmı olar? Heydər baba, kəhliklərin uçanda, kol dibindən doğsan qalxıb qaçanda, baxçaların çiçəklənib açanda, bizdən də bir mümkün olsa yad elə, açılmayan ürəkləri şad elə. Heydər baba, mirajlar səslənəndə, kənd işinə səsdən, küydən düşəndə, aşıq üstdən sazın dilləndirəndə, yadındadır nə hövləsək qaçardım, qanad açmış quşlar kimi uçardım. Şəhid məzarları dünyanın hər yerində eynidir. Mən aşıqəm Qarabağ, Şuşa, Şirvan, Qarabağ. Aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Yaman darıxmışam sənin üçün. Yaman. Mən əsir düşmüşəm öz istəyimə. Nifrəti gizlətmək asandan asan. Sevgini gizlətmək mahalmış demə. Haraylar yüksəlir, haraylar necə, bu necə haraydı, bu necə haray. Öhtəmdən gələrdim. Gözüm üzünə, qulağım səsinə darıxması. Bu nədir? Yenə ağlım sağa baxır, ürəyim sola, ürəyim dönübdür göy-göyərçinə qonub. Sən gədəli, sən gələn yolu. Elə bil hər yerdən üzülüb əlim, mən azıb qalmışam qəm dərəsində. Dirilib yaşanır sənli günlərim, sənsiz günlərimin xatirəsində. Yaman darıxmışsan. Yaman. Yuxu kimi ötsə də bu ömür, həyatda arzuladığım üç muradıma çatdım. Səhnə taliyim oldu. Təbrizə, doğulduğum o nağıllar şəhərinə qovuşdum. Və üçüncüsü, sənətdə yolumu tək övladım, qızım davam etdirir. Bunlar mənə
hələ də yuxu kimi gəlir. Əlimi uzatdım sevincə sarı. Gördüm ki, arada kədər dayanıb. Çaxdan yapışdım düşmən görəndə. Gördüm ki, arada səbir dayanıb. Atamı səslədim dara düşəndə. Gördüm ki, arada qəbir dayanıb.